Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin birbaşa dəstəyi ilə yayımlanan Mən Azərbaycanlıyam Milli Birlik Yarışması növbəti buraxılışı ilə efirdədir. Yenidən görüşünüzə gəlmişik və 11-ci mövsümün finalına doğru irəliyərək bu gün də son oyunlarımızdan birini arxada qoyacağıq. Azərbaycanı tanıyaq və tanıdaq devizimiz altında gənclərimiz ilin qalibi adı uğrunda mübarizə aparacaq. Əminik ki, onlardan hər biri özünü qaliblər sırasında görmək arzusundadır. Amma təəssüflər olsun ki, hər oyunda cəmi bir qalib olur. Görək, bugün bu şansı hansı gənc qazanacaq? İştirakçılarımız hal-hazırda bilik meydanımıza daxil olmağa hazırdırlar. Odur ki, gəlin onları çox gözlətməyək və dəvət edək. Beləliklə, tanışlıq. Əli Sahib Fətəliyev. İbrahim Bilalov. Turan Həsənov. Onur Kərimli. İqbal Həşimzadə. Hüseyin Məmmədov. Nəzrin Həbibova. Suma Səmədzadə. Əli Surət Ağazadə. Və Murad Rızayev. Əziz tamaşaçılar, iştirakçılarımızla tanış olduq. Əziz iştirakçılar, xoş gördük sizi, hər birinizə uğurlar arzulayırıq. İlk öncə yarışmamızın şərtləri ilə bağlı sizə məlumat verim. Bildiyiniz kimi şərtlər yəqin ki, tanışdır sizə, amma yenə xatırladım ki, oyunumuz 3 turdan ibarətdir, seçim, oyun və final turlarından. Seçim turumuzda mən seçim sualını səsləndirəcəm, vaxt getdi deyəcəm, studiyada zil səs səslənəcək. Bu səsdən sonra siz düymələrinizi basırsınız və kimin işığı birinci yansa o cavab verəcək. Düzgün cavab verirsə iştirakçımız oyun turumuza keçir. Oyun turumuzda isə 5 mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Hər mövzuda 3 sual var. 2 dəfə dosta zəng edə bilərsiniz. Yəni kömək şansınız var və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. 9 suala müvəffəqiyyətlə cavab verirsiniz, finala keçirsiniz. Final turumuzun şərtləri isə seçimlə demək olar ki, eynidir. Belə, şərtlər aydındırsa, keçək seçim sualımıza və seçim sualımız belədir. Sirab su anbarı. Sirab su anbarı Naxçıvan Muxtar Respublikasının hansı inzibati rayonunun tərkibində yerləşir? Vaxt getdi. Deməli bu Murad Rızayev. Murad, buyurun sizin cavabınız. Mənim fikrimcə bu Babək rayonudur. Sizin fikriniz tamamilə doğrudur. Bu Babək rayonudur. Bəli. Əziz tamaşaçılar, beləliklə bugünkü yarışmamızın ilk iştirakçısı Murad Rızayevdir. Murad, xoş gördük. Çox sağ olun. Necəsiz, Murad, necəsiz? Çox sağ olun, yaxşıyam, şükür. Ha? Yaxşıyam, siz necəsiz? Çox sağ olun, biz də yaxşıyam. Buyurun, özünüzü təqdim edeyim. Mən Rızayev Murad Nizamoğlu. 2003-cü il, fevral ayının 10-da Tavuz rayonu Böyükşla kəndində olmuşam. 2010-cu ildə həmin məktəbin gələr nəsbi adına məktəbə daxil olmuşam. 2020-ci ildə bitirmişəm. Hal-hazırda Bakı Dövlət Universitetində Tarix Fakültəsinin tarix müəllimliyi ixtisasında təhsil alıram. Hobbim boş vaxtlarımda əsasən futbol oynamağı sevirəm. Yəni vaxtımı əyləncəli keçirirəm boş vaxtlarımı belə. Futbol hobbi deyil, futbol sadəcə olaraq maraq dairəsində olan bir idman növüdür. Siz futbol oynayırsınız, azarkeşlik edirsiniz yəqin ki həm də. Bəli, azərkeşlik edirəm. Yəni özüm də xoşbəxtəm. Yəni hobbi olaraq özüm də oynayıram belə. Aynən. Murad, uğurlar arzulayıram sizə və keçək mövzu seçiminə. 5 mövzumuz var. Buyurun. Dil və ədəbiyyat.
Dil ve Edebiyat olsun. Murad Dil ve Edebiyatı seçti. Biz Murad'la Dil ve Edebiyat mevzusunda oyunumuza başlayalım. Ve sual belədir. Dağ havasına ehtiyacım var cümləsində tamamlıq yeçənci növ təyinli söz birləşməsi ilə ifadə olunub. Vaxt getdi. Gelə, vaxt bitdi. Mənim fikrimcə bu ikinci növ təyinli söz birləşməsidir. Sizin fikriniz tamamilə doğrudur, tamamlıq da dağ havasındadır. Düzdür. Növbəti sual. Əşyanı ümumi şəkildə müəyyən etmək üçün işlədilən əvəzliklər, əvəzliyin hansı məna növünə aiddir? Geçsin vaxt. Vaxt getdi. Versiyonlar, mənim şimdi bu təyin əvəzliklərdir. Versiyanız tamamilə doğrudur, bu təyin əvəzliklərdir, düzdür. Və üçüncü sual. İnsanların oda inamından, quşa tapınmasından bəhs edən səməndər quşu kimi heyvanlar haqqında olan əfsanələr necə adlanır? Zonomik. Zonomik əfsanələr deyirsiniz. Qəbul edin versiyanızı. Elədir. Bu zoonimik əfsanələrdir. Düzdür cavabınız. Belə, dil ədəbiyyat bitdi və növbəti mövzu. Tarix və etnografiya. Tarix və etnografiya. Növbəti mövzumuz tarix və etnografiya mövzusudur. Və tarix və etnografiyadan sual. Hansı İraq Səlcuq Sultanı Şəmsəddin Eldənizə əmir titulu verərək onu oğlu Arslan Şahın Atəbəyi təyin etdi? Vaxt getdi. Və vaxt bitdi. Sultan Toğrul'un dövründə. Sultan Toğrul, neçənci? İkinci Sultan Toğrul'un dövründə. İkinci Sultan Toğrul. Qabul etdim. Bu ikinci Sultan Toğrul idi, düzdür. Növbəti sual tarix və etnografiyadan və sual belədir. Səfəvi Şahı ikinci Təhmasibin hakimiyyəti neçənci illəri əhatə edir? Bu çox belə konkret bir sualdır. Vaxt getdi. Çətinlik çəkirsə köməyiniz var, sizin iki kömək şansınız var. Köməkdən istifadə etmək istəyirəm. İstifadə edək, kimdən əlaqə saxlayaq? Nicat müəllimlə. Nicat müəllimlə? Bəli. Beləliklə, biz Nicat müəllimlə əlaqə saxlayırıq. Nicat bəy, salam. Salam, salam, eşidirəm, buyurun. Deməli, milli bilik yarışmamızdan sizi narahat edirik. Murad Rzaevin köməyinizə ehtiyacı var. Deməli, sual belədir. Səfəvi Şahı İkinci Təhmasibin hakimiyyəti neçənci illəri əhatə edir? İkinci Təhmasibin hakimiyyət illəri 1722-1732. Çox sağ olun, Nicat bəy, çox sağ olun. Sağ olun, sağ olun, siz sağ olun. Murada uğurlar. Sağ olun. Murad. Murad, Nicat müəllim dedi ki, İkinci Təhmasibin hakimiyyəti illəri 1722-1732-ci illəri əhatə edir. Sözsüz ki, müəllimin versiyasından razıyam. Razısızsa... Qabul elədiyi cavabınızı 1722-1732-ci illər düzdür.
Və tarixdən üçüncü sual. 1878-ci il Çar Rusiyası dönəmində Azərbaycanda keçirilən şəhər islahatına əsasən, hansı şəhərimizdə ilk dəfə olaraq şəhər özünü idarəsi tətbiq edildi? Vaxt getdi. Vaxt getməsin. Saxladıq. Mənim fikrimcə bu Bakı şəhəridir. Fikriniz tamamilə doğrudur. Bu Bakıdır, bəli. Murad, tarix və etnografiya bitdi və növbəti mövzu. Ümumi mövzuda davam eləmək istəyirəm. Ümumi ilə. Bəli. Olsun, ümumi mövzu seçdik və növbəti mövzumuz ümumi mövzudur. Və belə bir sual. İçəri şəhər dövlət tarix memarlıq qoruğuna daxil olan Qız Qalası abidəsi hansı Azərbaycan memarlıq məktəbinə aid tikilidir? Vaxt getdi. Əslində bu sualın cavabını biraz düşünərək, məntiqinizi işlədərək cavab verə bilərsiniz. Yəni, içəri şəhər, yəqin ki, içəri şəhərdə olmuşsunuz. Qız qalasının harada yerləşdiyini bilirsiniz. Köməkdən istifadə edin. İstifadə edək. Kimlə əlaqə saxlayıq? Nicat müəllimlə. Yenə Nicat müəllimlə. Biz yenə də Nicat müəllimlə əlaqə saxlayırıq. Nicat müəllim, bir də narahat edirik sizi. Alo. Bəli, bəli, eşidirəm. Nicat müəllim, bir də narahat edirik sizi. Bir sualla da bağlı kömək eləsəz. Deməli, İçəri şəhər dövlət tarix memarlıq qoruğuna daxil olan Qız Qalası abidəsi hansı Azərbaycan memarlıq məktəbinə aid tikilidir? Məhsud Davudoğlu tərəfindən tikilib 12-ci əsrdə hansı məktəbi bilmirəm, özür istəyirəm. Çox sağ olun, çox sağ olun, təşəkkür edirəm, çox sağ olun. Murad, təəssüf ki, Nicat müəllim dedi ki, hansı memarlıq məktəbinə aid olduğunu bilmir. Öz cavabınız var. Təəssüf ki, başqa köməyiniz yoxdur. Necə? Versiyam var. Buyurun. İçəri şəhər memarlıq məktəbi. Olsun. İçəri şəhər memarlıq məktəbi. Mən də qəbul etmək məcburiyyətindəyəm. Murad, belə, ümumiyyətlə, belə çıxır ki, memarlıq məktəblərindən İncəsənətdə memarlıq məktəbləri mövcuddur. Bundan sizin xəbəriniz yoxdur. Hansı bir şəhərin adından, məsələn, Təbriz memarlıq məktəbi tanıyıram. Belə... Bu da belə bir memarlıq məktəblərindən biri idi. Bakı şəhəri harada yerləşir? Abşeronda. Bu, Şirvan Abşeron memarlıq məktəbidir. Təəssüf. Şirvan Abşeron. Bəli. Belə bir memarlıq məktəbi var, yəni Şirvan Abşeron. Murad, çox təəssüf, artıq üçüncü mövzudaydınız, bu da yeddinci sual idi. Çox təəssüf, çox təəssüf. Uğurlar arzulayırıq sizə, təşəkkür edirəm. Biz isə keçirik növbəti seçim turumuza. Və sual. Görkəmli ədibimiz Cəfər Cabbarlı, tanınmış şairimiz Cabir Novruz bu rayonda dünyaya göz açmışlar. Abşeron Xızı İqtisadi Coğrafiya rayonunda yerləşən bu inzibati rayonun adını söyləməlisiniz. Vaxt getdi. Suma Səmədzadə. Suma xanım, buyurun. Cavabım Xızıdır. Cavabınız Xızıdır. Bəli. Xızı rayonu. Yəni. Bəli, Xızı. Xızı rayonu. Bu Xızı rayonudur, bəli. Beləliklə, əziz tamaşaçılar, növbəti iştirakçımız Suma Səmədzadədir. Suma xanım, xoş gördük. Xoş gördük. Sizə uğurlar və gəlin tanışlıqdan başlayaq. Buyurun. Mən Suma Səmədzadə, 2002-ci noyabrın 27-sində Bərdə rayonunda anadan olmuşam. 2009-cu ildə Bərdə rayonu olan kənd tam orta məktəbinin birinci sinifinə daxil olaraq, 2020-ci ildə isə 560 balla həmin məktəbi yəni, məzun olaraq 560 balla Azərbaycan Dillər Universitetinin İngilis müəllimliyi ixtisasına qəbul olmuşam. Hal-hazırda isə həmin universitetin ikinci kurs tələbəsiyəm. Maraqlarım arasında isə mütəalə ilə məşğul olmaq. Əla, kitab oxuyursunuz. Bəli. Necə kitablar oxuyursunuz? İmumi inkişafa bağlı kitablar. İmumi inkişafla bağlı.
İndi gençler arasında bu popüler bir istiqamətdir. Belə, təklif edirəm ki, keçək mövzu seçimində. 5 mövzumuz var, onlardan birini seçməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat olsun. Beləliklə, Suma xanım dil və ədəbiyyatı seçdi və ilk mövzumuz dil və ədəbiyyatdır. Sual belədir. Söz birləşməsi ən azı iki müstəqil mənalı sözün birləşməsindən əmələ gəlir. Köməkçi nit hissələri söz birləşməsinin quruluşuna təsir göstərir. Söz birləşmələrinin asılı və əsas tərəfləri olur. İndi bu üç deməli, fakt verilib. Söz birləşməsi ilə bağlı qeyd olunan faktlardan hansı yanlışdır? Vaxt getdi. Cavabım, köməkçi nit hissələri söz birləşməsinin quruluşuna təsir göstərir variantı. Əslində təsir göstərmir. Bəli, göstərmir. Düzdür. Növbəti sual dil və ədəbiyyatdan. Əlbəttə ki, göz qəlbin aynasıdır cümləsində istifadə olunan modal söz mənaca hansı növdədir? Təsdiq bildirən modal sözlər. Təsdiq, yəqinlik bildirən modal sözlər. Əlbəttə ki, düzdür. Və ədəbiyyat sualı. Məlikzadə və Şahsənəm və Aşiqin təam pişirməyi kimi məhəbbət və evlilik mövzularına həsr olunan mənzum hekayələrin müəllifi, ikinci mərhələ yeni dövr Azərbaycan ədəbiyyatı nümayəndəsi olan hansı ədibimizdir? Mənim fikrimcə bu Qasım Bəy Zakir. Fikriniz tamamilə doğrudur, bu Qasım Bəy Zakirdir, bəli. Dil ədəbiyyat bitdi, növbəti mövzu. Tarix və etnografiya. Olsun. Və növbəti mövzumuz tarix və etnografiyadır. Deməli, qazı, mövla, zimmi. Sadalanlardan hansı xilafət dövründə məhkəmə idarəsinin başçısı idi və həm də vəqf işlərinə nəzarət edirdi? Mənim fikrimcə bu qazı. Qazı. Düzdür sizin fikriniz, o qazı idi, bəli. Mövlalar, İslamı könüllü qəbul edən yerli əhali, zimmilər isə Ərəb ordusunda könüllü xidmət edən xristiyanlar idi. Növbəti sual tarix və etnografiyadan. Uzun Həsənin Ağqoyunlu tayfa ittifaqı və dövlətindəki hakimiyyəti neçənci illəri əhatə edir? Vaxt getdi. Vaxt bitdi. Uzun Həsəni tanıyırsınız. Bəli, əlbəttə. Suma xanım, yadınızdan çıxıbsa, sizin kömək şanslarınız var. Baxşiş müəllimə zəng edirik. Kimə? Baxşiş müəllim. Baxşiş müəllim. Olsun. Beləliklə, biz Baxşiş müəllimlə əlaqə yaradırıq. Alo. Alo, eşitirəm. Hər vaxtınız xeyir, Baxşiş müəllim. Sizi mən Azərbaycanlıya Milli Bilik Yarışmasından narahat edirik. Suma Səmədzadə iştirak edir yarışmamızda. Köməyinizə ehtiyac var. Xahiş edirik, köməkliyin. Deməli, sual belədir. Uzun Həsənin Ağqoyunlu tayfa ittifaqı və dövlətindəki hakimiyyəti neçənci illəri əhatə edir? 1453-1478 illəri əhatə edir. Bəyli çox dövrü 1453-68-di. Hökümdarın dövrü 68-78 illəri əhatə edir. Təşəkkür edirik. Çox sağ olun. 1453-1478-ci illər dedi Baxşiş müəllim. Yadınıza düşdü? Bəli. Bəli, bu 1453-1478-ci illərdir. Düzdür. Bir köməyiniz getdi və tarix və etnografiyadan üçüncü sual. 1787 və 1792-ci illərdə Naxçıvan xanlığına məhz bu Qarabağ xanı hücum etdi və hər iki hücum Naxçıvanı
Naxçıvan xanı Kəlbəli xan tərəfindən dəf edildi. Söhbət hansı Qarabağ xanından gedir? Vaxt getdi. Vaxt bitdi. Köməkdə istifadə edin. İstifadə elə. Kimdən əlaqə saxlayaq? Baş iş müəllimi. Yenə. Olsun. Biz bir də baş iş müəllimindən əlaqə saxlayırıq. Alo, baş iş müəllim, bir də sizi narahat edirik. Bəli, bəli, buyurun, qoşdum. Bir sualda da köməkdəsiniz. Deməli, 1787 və 1792-ci illərdə Naxçıvan xanlığına məhz bu Qarabağ xanı hücum etdi və hər iki hücum Naxçıvan xanı Kəlbəli xan tərəfindən dəf edildi. Söhbət hansı... İbrahim Xəlil xanı hücuma keçir. Çox sağ olun, Baxşeş müəllim. Təşəkkür edirik. Sağ olun. İbrahim Xəlil xan dedi Baxşeş müəllim. Beləliklə, razılaşırsınız yəqin ki. Baxşeş müəllimin dediyi versiyayla biz də qəbul elədik və bu İbrahim Xəlil xandır, düzdür. Təəssüf ki, köməkləriniz yoxdur, amma tarix və etnografiya mövzusu da bitdi. Bu, yaxşı bir, müsbət bir xəbərdir və qarşıda sizi üçüncü mövzu gözləyir. Ümumi. Ümumi, olsun. Beləliklə, biz ümumi mövzuda davam etdiririk. Belə bir sual. Qadın gülərsə, bu issiz mühitimiz güləcək. Sürüklənən bəşəriyyət qadınla yüksələcək. Bu məşhur misraların müəllifi olan dahi ədibimizin adını söyləyin. Bu 8 mart qabağı çox populyar idi bu sitat internetdə. Vaxt getdi. Qadın gülərsə bu ıssız mühitimiz güləcək, sürüklənən bəşəriyyət qadınla yüksələcək. Görün necə gözəl sözlərdir, qadına verilən ən yüksək qiymətdir. Və bu misraların müəllifi olan çox məşhur bizim ədibimiz. Ruhundan da tuta bilərsiniz şeirin. Fikir verin bu necə yazılıb. Bilmirsiniz, çox təəssüf. Mən sizə dedim ki, şeirin ruhuna fikir verin. Mən də dedim ki, 8 mart qabağı, bu çox aktual idi bu sitat, sosial şəbəkələrdə. Qadın gülərsə bu ıssız mühitimiz güləcək, sürüklənən bəşəriyyət qadınla yüksələcək bu gözəl sözlər dahi ədibimiz Hüseyn Cavidə aiddir. Hüseyn Cavid. Hətta Elmlər Akademiyası metro stansiyasının yanında da bu sitat var. Orada Hüseyn Cavidin heykəli ucalıb. Xəbəriniz var yəqin ki, hə? Ki orada Hüseyn Cavidin heykəli var. Suma xanım, çox təəssüf, çox təəssüf. Bu ki, asan sualı idi mənim fikrimcə. Sizə uğurlar, çox sağ olun və biz keçirik növbəti seçim durumuza. Seçim sualımız təsvirli sualdır. Gəlin, baxıq monitorlarımıza. Ekranda təsvirini gördüyünüz Nizami məqbərəsi Respublikamızın hansı şəhərində yerləşir? Vaxt getdi. Əli Suret Ağazadə, buyurun. Gəncə şəhəri. Gəncə şəhəri. Əlbəttə ki, bu Gəncə şəhəridir, düzdür. Əziz tamaşaçılar, növbət iştirakçımız Əli Suret Ağazadədir. Xoş gördük. Xoş gördük. Uğurlar sizə. Təşəkkürlər. Və buyurun, özünüzü təqdim edin. Mən Ağazadə Əli Suret. Hal-hazırda Bakı Dövlət Universitetinin Qazax filialında təhsil alıram. Üçüncü kurs tələbəsiyəm. İxtisas Azərbaycan Dili Ədəbiyyat müəllimliyib. Bu qədər. Özünüz Qazaxdansınız? Xeyr, Yardımlı rayonundan. Yardımlı rayonundan. Bir çox qısa danışdı sözünüz haqqında.
Məncə hal-hazırdakı durum lazımdır. Yəni. Maraqlarınız yox? Maraqlar futbola baxmağı sevirəm. Bir də kitablar, tarix kitabları, daha çox Osmanlı tarixini oxumağı, araşdırma aparmağı belə boş vaxtlarda. Ədəbiyyatda oxuyursunuz? Azərbaycanda ədəbiyyatı sevirsiniz? Sevmirdim. Universitetə girəndən sonra bir qrup yoldaşım tərəfindən sevgi yarandı. Aha. Maraqlı. Elə vaxt itirmədən keçək mövzu seçimdən. Dil və ədəbiyyat olsun. Dil və ədəbiyyat olsun. Beləliklə, Əli Surət dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuza başlayırıq. Dil və ədəbiyyatdan sual. Dilin lüğət tərkibini öyrənən dilçilik bölməsi hansıdır? Vaxt getməsin, leksikologiya. Tamamilə doğrudur, bu leksikologiyadır. Növbəti sual. Bu vaxt qapı döyüldü və qoca yuxudan oyandı cümləsi tabiəsiz mürəkkəb cümlənin hansı məna əlaqəsində işlənmişdi? Vaxt getdi. Vaxtın getməyinə təəccübləndim sözün açığı. Bu vaxt qapı döyüldü və qoca yuxudan oyandı. Götürək. Nailə müəllimə ilə zəhmət. Kimdən? Nailə müəllimə ilə. Nailə müəllimə ilə. Olsun, biz Nailə müəllimə ilə əlaqə saxlayırıq. Nailə xanım, hər vaxtınız xeyir. Salam əleyküm. Nailə xanım, sizi mən Azərbaycanlıya Milli Bilik Yarışmasından narahat edirik. Əli Surət Ağızadə iştirak edir yarışmamızda. Xahiş edirik, kömək edin ona. Sual belədir. Deməli, bu vaxt qapı döyüldü və qoca yuxudan oyandı cümləsi tabiəsiz mürəkkəb cümlənin hansı məna əlaqəsində işlənmişdi? Bu vaxt qapı döyüldü, qoca yuxudan oyandı. Səbəb nə sizdə əlaqəsi? Çox sağ olun, Nailə xanım, çox sağ olun. Siz də sağ olun, siz də sağ olun. Nailə müəllimə dedi ki, bu səbəb nəticə, deməli, məna əlaqəli tabiəsiz mürəkkəb cümlədir. Qəbul edir. Qəbul edirsiniz. Burada, Əli Surət, çətin nə var idi ki, qoca yuxudan oyandı, bu bir nəticədir. Bunun da səbəbi odur ki, onun yuxudan oymağının səbəbi odur ki, bu vaxt qapı döyüldü, düzdür. Dediniz ki, bir qrup yoldaşınız sizə ədəbiyyata deməli, maraq oyatdı, sevdirdi. Bu da bir ədəbiyyat sualıdır. Nə qarşınızda bir sitat görəcəksiniz. Molla Pənah Vaqifin Hayf ki yoxdur qoşmasından. Üç nöqtə qırağının əcəb seyirən yağı var. Yaşıl baş sonası Hayf ki yoxdur. Bu Molla Pənah Vaqifin Hayf ki yoxdur qoşmasından olan bu misralarda nöqtələrin yerinə hansı çayın adı olmalıdır? Kür. Kür çayı. Kür qırağının əcəb seyrən yağı var, yaşıl baş sonası hayf ki yoxdur. Düzdür cavabınız, bəli. Kür çayı. Heyf ki, çox asan sualda köməyinizi istifadə elədiniz və bu mövzu bitdi, keçək ikinci mövzuya. Növbəti mövzu tarix və etnografiya olsun. Tarix və etnografiya olsun. Beləliklə, növbəti mövzumuz tarix və etnografiyadır. Və sual, Azərbaycan ərazisində ox və kaman daş dövrünün hansı mərhələsində ixtira edilmişdir? Vaxt? Getməz. Buyurun. Mezolit dövrü. Mezolit ya da? Orta daş dövrü. Orta daş dövrü, düzdür. Növbəti sual, Quba, Lənkəran, Car Balakən üsyanları, Çarizmə qarşı yönəlmiş bu üsyanlardan hansına 1837-ci ilin əvvəlində Varşavadakı müsəlman alayına 36 süvari altlının toplanması haqqında xəbər bəhanə oldu? Vaxt getdi. Müzik
mühendis olarak burada 3 variant da verilir. Bildim. Burada fakt var ki 1837 ilin evvelinde Varşova'daki Müslüman alayına 36 süvari atlığının toplanması hakkında haber yayılır ve bu üsyana bahane olur. Kömək şansım var, səhv etmirəmsa. Kömək şansınız var, səhv etmirsiniz. Sadəcə risk eləməyə Zarbalakan. Zarbalakan. Əmin olmasam da Zarbalakan. Kömək götürmürsünüz, cavab verirsiniz. Kömək götürmürsünüz. Xeyr. Qəbul edim cavabınızı. Bəli. Zarbalakan üsyanı. Qəbul etdim. Sözün açığı, hər üç üsyan çarizmə qarşı yönelmiş üsyan idi. Amma burada açıq səbəb göstərilir. Və onun nəticəsi olaraq Qubada üsyan baş verdi. Çox təəssüf. Mən sözün açığı məntiqinizi başa düşmədim. Çünki siz dediniz mənim bir köməyim var, səhv eləmirəmsə, amma risk eləyək və carbalı. Əmin də deyiləm, amma deyirəm. Mən ona görə 2-3 dəfə soruşdum sizdən ki, köməkdən istifadə eləməyək və cavabınızı qəbul edək. Bundan sonraki mövzu ümumi idi deyə, yəni... Ümumiyə keçmək lazım idi hələ. O heç, amma yəni, ümumidə mütləq dayanacaqdım hansısa sualda. Fərqi yoxdur, yəni dayanacam sonra da o bilmək olmur, bilmək olmur. Yəni, Əli Surət, çox təəssüf. Çox təəssüf. Sizə uğurlar və biz keçirik növbəti seçim durumuza. Belə bir sual, seçim sualı. Şirvan Abşeron memarlığına aid Fit Qalası, bu İnzibati rayonun mərkəzi şəhərinin şimal-qərbində 35 kilometrliyində tikilmişdi. Azərbaycandakı tarixi abidələrin milli qeydiyyatında olan sözü gedən qala hansı rayonda inşa edilmişdi? Fit Qalası, vaxt getdi. İqbal Həşimzadə, İqbal buyurun. Mənim fikrimcə Şamax şəhəridir. Fikriniz tamamilə doğrudur, bu Şamaxıdır, bəli. Şamaxı. Növbəti iştirakçımız İqbal Həşimzadədir. İqbal, salamlayırıq sizi. Sağ olun. Necəsiz? Sağ olun, siz necəsiz? Yaxşıyıq. Hazırsız mı yarışmamıza? Oyun turundasınız, sizə uğurlar və buyurun özünüzü təqdim edin. Çox sağ olun. Mən Həşimzadə İqbal Zeynal oğlu. 2002-ci ilin avqustun 7-sində anadan olmuşam. Ağdam rayon 29 nömrəli tam orta məktəbini bitirdikdən sonra Azərbaycan Dövlət Pedagoji Universitetinə daxil olmuşam və hal-hazırda 3-cü kurs tələbəsiyəm. Tarix və coğrafiya ixtisasında oxuyuram. Tarix coğrafiya ixtisasında oxuyursunuz. Çox gözəl. Əlavə, məsələn, məlumatınız yoxdur. İqbal, uğurlar sizə keçək mövzu seçiminə. 5 mövzumuz var, buyurun. Tarix və etnografiya. Tarix və etnografiya olsun. İqbal tarix və etnografiyanı seçdi və biz İqballa tarix və etnografiya mövzusunda oyunumuza başlayıq. Tarixi ədəbiyyatlarda bəzən Şeybanilər və Yezidilər adlanan ilk hakim Şirvanşahlar sülaləsinin adını söyləyin. Vaxt getdi. İlk hakim Şirvanşahlar sülaləsi. Məzyədlər sülaləsi. Məzyədlər sülaləsi. Düzdür. Növbəti sual tarixdən. 1458-ci ildə hansı Qaraqoyunlu hökumdarı Teymurilər dövlətinin mərkəzi olan Herat şəhərinə daxil ola bilmişdi? Vaxt getdi. Məşhur hökumdarlardan biri. Vaxt bitdi. Cahanşah həqiqi. Cahanşah. Düzdür. Və tarixdən üçüncü sual. 1912-ci il dekabrın 20-sində Cənubi Qafqaz quberniyalarında torpaqların məcburi surətdə satın alınması haqqında qanun verildi.
Qanunla birlikdə onun həyata keçirilməsi üçün qaydalar təsdiq olunmuşdu. Bu qaydalara görə mülkədarlar torpaqdan istifadə haqqını dövlət xəzinəsindən alır, dövlət xəzinəsi isə torpaq pulunu neçə il müddətinə kəndlilərdən toplamalı idi? Məncə 20 il ərzində. 20 il ərzində. Qəbul edin versiyanızı. Bu 20 il idi, düzdür. Tarix və etnografiyanı bitirdik və növbəti mövzuya keçməliyik. Coğrafiya. Coğrafiya olsun, növbəti mövzumuz coğrafiya mövzusudur. Coğrafiya və birinci sual. Hündürlüyü 4466 metr olan Bazar düzü zirvəsi hansı dağ silsiləsində ucalır? Vaxt getdi. Hansı dağ silsiləsində ucalır? Baş Qafqaz silsiləsi. Baş Qafqaz silsiləsi. Qəbul edin cavabınızı. Bu Baş Qafqaz silsiləsidir. Düzdür. Növbəti sual. Soyuq iqlim tipinin bu yarım tipi Naxçıvan Muxtar Respublikasında orta və yüksək dağlığı əhatə edir. Söhbət hansı iqlim yarım tipindən gedir? Vaxt getdi. Soyuq iqlim tipinin yarım tipi. İqbal, köməyiniz var. İstifadə edək. İstifadə edək. Kimə zəng edək? Aqil müəllimə. Aqil müəllimə. Biz Aqil müəllimlə əlaqə saxlayırıq. Aqil müəllim, hər vaxtınız xeyir. Aqil müəllim, sizi mən Azərbaycanlıya yarışmasından narahat edirik və İqbal Həşimzadə iştirakçımızdır. Sizdən kömək istəyir. Deməli, soyuq iqlim tipinin bu yarım tipi Naxçıvan Muxtar Respublikasında orta və yüksək dağlığı əhatə edir. Bu söhbət hansı iqlim yarım tipindən gedir? Qışı quraq keçən soyuq iqlim. Qışı quraq keçən soyuq iqlim yarım tipi. Təşəkkür edirik, çox sağ olun. Məncə bu yayı quraq keçən soyuq iqlimdir. Sizcə bu yayı quraq keçən soyuq iqlim yarım tipidir. Qəbul edim cavabınızı. Qəbul etdim. Bu yay quraq keçən soyuq iqlim yarım tipidir. Və üçüncü sual. Respublikamızda günəş radiasiyası və günəşli saatların miqdarı ən çox hansı fiziki coğrafi rayonun payına düşür? Vaxt getdi. Fiziki coğrafi rayonu. Günəşli saatların miqdarı və günəş radiasiyası. Yəni, ən isti yer. Kür-Araz fiziki coğrafi rayon. Kür-Araz fiziki coğrafi rayon. Qəbul edeyim cavabınızı? Köməyiniz də var, amma əmin deyirsinizsə. İqbal. Məncə Kür-Araz. Siz də Kür-Araz. Qəbul elədim. Qəbul elədim. Kömək təklif etdim, siz dediniz Kür-Araz. Azərbaycanda ən isti yer, yüksək istilik, yəni, harada müşahidə olunur? Naxçıvan. Bu Şərur Ordubad fiziki coğrafi rayonudur. Naxçıvan. Səhvdir, təəssüf. Belə, İqbal, təəssüf. Sonra yadımıza düşdü ki, bu Naxçıvandır. Uğurlar sizə, çox sağ olun. Və biz keçirik sonuncu seçim durumuza. Bu rayonun ərazisi Talış silsilə dağlarının
əhatəsindədir. Cənub və Cənub-Qərbdə yardımlı, Şimal-Şərqdə Lənkəran, Şimal-Qərbdə Masallı, Cənub-Şərqdə Astara rayonları ilə həmsərhəddir. İran İslam Respublikası ilə də həmsərhəd olan bu inzibati rayonun adını söyləyin. Vaxt getdi. Nəzrin Həbibova, Nəzrin xanım, buyurun. Lirik rayonu. Bəli, bu Lirik rayonudur, düzdür. Növbəti iştirakçımız Nəzrin Həbibovadır. Nəzrin xanım, xoş gördük. Xoş gördük. Sizə uğurlar arzulayırıq və əvvəlcə özünüzü təqdim edin. Mən Nəzrin Həbibova, Nazim qızı. 2001-ci ildə Xaçmaz rayonunun Haçsoba kəndində anadan olmuşam. Hal-hazırda Azərbaycan Dövlət Pedagoji Universitetinin 3-cü kursunda tarix-coğrafiya müəllimliyi ixtisasında təhsil alıram. Çox gözəl. Deməli, tarixdə və coğrafiyada əslində sizin çətinliyiniz olmamalıdır suallarımıza cavab vermək. Nəzrin xanım, keçək mövzu seçiminə. Buyurun. Tarix və etnografiya. Tarix və etnografiya. Nəzrin xanım tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. 1239-1256-cı illərdə Azərbaycan və Cənubi Qafqaz ərazisi kimlər tərəfindən idarə olunurdu? Monqollar tərəfindən. Qəbul elədim cavabınızı. Böyük Monqol İmperatorluğunun canişinləri tərəfindən. Düzdür. Növbəti sual. Midiya hökumdarı Astiaq neçənci illərdə hakimiyyətdə olmuşdu? Vaxt getdi. Təbii ki, eramızdan əvvəl olan. Neçənci ilə hakimiyyətdə gəldiyi dəqiq yadımda qalmayıb, amma hakimiyyətdən getməsi ilə iradan əvvəl 550-ci ilə idi. O düzdür, bəli. Bəs gəlməsi? Köməkdən istifadə edə bilərəm. Edə bilərsiniz haqqınızdır. Kimdən əlaqə saxlayıq? Elmar müəllimdən. Elmar müəllimdən. Biz Elmar müəllimdən əlaqə saxlayırıq. Elmar müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Elmar müəllim, sizi Bən Azərbaycanlı Milli Birlik yarışmasından narahat edirik. Nəzrin Həbibova yarışmamızda iştirak edir hal-hazırda və sizdən kömək istəyir. Tarixlə bağlı sualdır. Midiya hökumdarı Astiaq neçənci illərdə hakimiyyətdə olmuşdu? Eramızda əvvəl 585-550-ci illərdə. Çox sağ olun, Elmar müəllim, təşəkkür edirik. Eramızdan əvvəl 585, eramızdan əvvəl 550-ci illər. Qəbul edirəm. Tarix müəllimi olacaqsınızsa, rəqəmləri bax belə yadda saxlamalısınız. Düzdür. Növbəti sual. 1796-cı ildə Çar Rusiyasında hansı Çarın hakimiyyətə gəlməsi Rus ordusunun Azərbaycanı işğal etmək planlarının üstündən xətt çəkdi? Vaxt getdi. Bu sual, bu qədər çətin sual olmamalıdır. Əslində, 1796-ya qədər 2-ci Yekaterina hakimiyyətdə olub, ondan sonra onun oğlu Pavel hakimiyyətə gəlib. Qəbul edim cavabınızı. Bəli, bu 1-ci Pavel idi, düzdür. Tarix və etnografiya bitdi və növbəti mövzu, yəqin ki, o 2-ci mövzu coğrafiya olacaq, eləmi? Coğrafiya. Coğrafiya, olsun. Növbəti mövzumuz coğrafiya mövzusudur. Və sual belədir. Azərbaycan ərazisi fəal seismik bölgədə yerləşdiyinə görə neçə tektonik zonaya ayrılır? 5 tektonik zonaya ayrılır. 5 tektonik zonaya, düzdür.
Növbəti sual. Şuşa şəhərində yerləşən Şırlan Mineral Bulağı hansı fiziki coğrafi vilayətin ərazisindədir? Geçin vaxt. Vaxt getdi. Çin Qafqaz. Qəbul edeyim cavabınızı. Biraz inamlı cavab verin həm də. Bəli. Nə, bəli nə? Qəbul edeyim. Kiçik Qafqaz. Elədim. Bu Kiçik Qafqaz fiziki coğrafi vilayətidir, bəli. Sual belədir. Respublikamızın iqliminin formalaşmasında iştirak edən bu hava kütləsi Aralıq dənizi və Kiçik Asiya üzərində yaranır. Ölkə ərazisinə qərbdən və cənub-qərbdən daxil olur. Bu zaman havanın temperaturu xeyli aşağı düşür. Güclü küləklər əsir. Yağıntılar başlıca olaraq ilin isti dövründə düşür. Sözü gedən hava kütləsi hansıdır? Cənub siklonları. Cənub siklonları. Bu hava kütləsi cənub siklonlarıdır. Düzdür. Coğrafiya bitdi və üçüncü mövzu? Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Olsun. Dil və ədəbiyyat. Növbəti mövzumuz dil və ədəbiyyat mövzusudur. Kimsə küçə ilə tələsik gedirdi cümləsi. Sadə cümlənin şəxsə görə hansı növündədir? Vaxt getdi. Buyurun. Kimsə küçə ilə tələsik gedirdi. Cümləsi sadə cümlənin şəxsə görə hansı növündədir? Şəxsə görə. Sizin köməyiniz var. Ya cavab verin, ya kömək götürün. Əminsinizsə cavab verin. Əmin deyilsinizsə köməyiniz var. Əfsanə müəllimə zəng edə bilərik. Əfsanə müəllimə. Əfsanə müəllimə. O zəng edə bilərik. Biz Əfsanə xanımla əlaqə saxlayırıq. Götürmədi Əfsanə xanım. Buyurun, cavabınız varsa. Nəzrin xanım. Qeyri-müəyyən şəxsli cümlə deyirəm. Qeyri-müəyyən şəxsli cümlə deyirsiniz və mən də cavabınızı qəbul edirəm. Bu müəyyən şəxsli cümlədir. Təəssüf. Çox təəssüflər olsun ki, bu gün də oyunumuz qalibsiz oldu. Beləliklə, hörmətli tamaşaçılar, daha bir yarışma günümüzün sonuna gəlib çatdıq. Daha bir yarışma həyəcanını arxada qoyduq. Həqiqətən bugün çox həyəcanlı dəqiqələr yaşadıq. Çünki bugün intellektuallarımız çalışdılar, amma finala gəlib çıxa bilmədilər. Əziz gənclər, bu yaxınlarda mütaliə zamanı belə bir fikirlə qarşılaşmışam. Orada deyilirdi ki, daş-qaş əvəzində özünə bilik yıxsan, daha çox qazanarsan. Çünki ən qiymətli daşı salıb itirə bilərsən, ən sadə bilik isə səndən heç kəs ala bilməz. Odur ki, əziz gənclər, özünüzə bir bilik xəzinəsi toplayın. Hər gün onu artırın, zənginləşdirin və əlbəttə ki, bu biliklərlə paylaşın. Yolunuz həmişə açıq olsun. Bugünlük bu qədər. Gələn həftə görüşmək ümidi ilə hələlik.